Salam, dəyərli izləyicilər, hər birinizi salamlayıram. Sizlə mən siyasi bloqer Orxan Ağayev dəyəm. Cəfədən aldığımız məlumata görə Kamil Zeynalovun apardığı ərzaqları əskərlərə pulla satılır və Kəlbəcər zonasına kim gedirsə, deməli, orada komandirlərə pulla verərək istisuya gedirlər və orada dincəlirlər, istirahət edirlər. Mənim bir şey maraqlıdır və həmin o zabitlərə satdırmaq istəyirəm. Kimki pul müqabilində həmin insanları Kəlbəcəri isti suyu ilə buraxırsa, bax həmin insanlara sözümü çatdırmaq istəyirəm ki, sizin şərəfiniz, liyaqətiniz hardadır ki? Bir Azərbaycan vətəndaşını siz pul müqabilində ora buraxırsınız. Siz əskərlərə gətirilən siqaretləri, çorabları, isti yorğanları əskərlərimizə pulla satırsınız. Bu qədər əzlaflıq, bir qeyrətlik yoxdurmu? Axı siz hərbçisiniz. Ağ siz Azərbaycan Respublikasına xidmət edəcəyinizə and içmisiniz. Siz öz əskərlərinizi öz balanız kimi sevməlisiniz. Nədir? İlham Əliyevdənmi sui-istifadə etdiniz? Nədir? Bu xəyanətin arxasında dayanan? Deyin biz də bilək. Bəlkə kiməsə dolay verirsiniz. Bəlkə müdafiə naziri sizi məcbur edir ki, əskərlərdən pul yığım. Axı o əskər deyə deməlidir. O əskər bütün günü karalıda dayanmır mı? Soyuqda qarda, yağışda onun yeri yamyaş. Bəlkə biz sizə bəs eləmir. Əskərlərimiz pnimoniyadan əziyyət çəkirlər. Bəlkə onları müalicə edirsiniz. Bəlkə onların qayğısına qalırsınız. Bəlkə əskərlərimizə yüksək səviyyədə nə tərdib baxırsınız. Bəlkə onlar üçün lüks çadır qurursunuz. Bəlkə onlara su keçirdirməz, belə deyim də ədyallarla təmin edirsiniz, yorğanlarla təmin edirsiniz. Hə? Nə nə təmliy edirsiniz ki, siz əskərlərimizdən pul yığırsınız, dilənçilik edirsiniz, ay zabitlər. Hamınıza şamil olunmur. Kim ki pul alır, onlardan danışılır. Sizin namusunuz, qeyrətiniz yoxdurmu? Evdəki arvadınız yoxdurmu? Uşağınız yoxdurmu? Evə gedəndə onların sifətinə necə baxacaqsınız? Utanmırsınızmı əskərdən pul yığırsınız? Buna nə vaxta kimi bu davam eləyəcək sizcə? Bunun bir sonu olmalıdır ya yox? Ayıb olsun o zabitlərə ki, öz əskərindən pul yığır. Öz əskəri bu günləri canı bahasına həmin o torpaqların keşiyini çəkir. Amma həmin o zabitlər öz ailələrini yidizdirmək üçün, öz o balalarını yidizdirmək üçün büsbətə qurbanıblar. Öz ailələrində arvadlarına, uşaqlarına haram pul yidizdirirlər. Çünki o əskərin pulu o ananın göz yaşıdır. O atanın göz yaşıdır. Həyat yoldaşı varsa o əskərin onun göz yaşıdır. Haram olsun o zabitə ki, o pulu yeyir, rahatçılıqda yeyir. Onun burnundan gəlsin, balasının burnundan gəlsin. Arvadı varsa arvadının burnundan gəlsin. Bu qədər şərəfsizlik, nankörlük olmaz, olmaz. Qutarın bu biabırçılığı, ayıb olsun olar ki, əskərə gələn ərzaq, nə bilirəm, siqaret Pal paltarı əskərimizə pulla satılırlar. Həmin insanlar heç vaxt Azərbaycanlı ola bilməzdlər. Ermənisinizsiz. Sizin bir adınız var. Xoren, Xoren Spektlər. Siz Azərbaycan ordusuna ləkəsiniz. Hamınız cavab verəcəksiniz tutduğunuz atımlardan. Heç də darıxmayın. Bu hakimiyyət belə getməyəcək. Amma bu hakimət edəndə siz mütləq xalqın və həmin o əskərlərin qarşısında diş söküb yalvaracaqsınız ki, sizi bağışdasınlar. Amma sizə paşadiyə yoxdur ruslar demişkə, heç vaxt bağışlanmazsınız. Sizin yeganə törətdiyiniz cinayətlər hamısı bir-bircə çıxacaq üzə. Onda Azərbaycanın konstitusiyasına uyğun olaraq hamınıza cavab verəcəksiniz. Azərbaycan əskəri möhkəm deyən, biz səninləyik, sənin qeyrətinə qurban olum. Sən Az da qalarsan, sən ədiyalsız da yatarsan, amma sən heç vaxt sönməzsən. Yaşa Azərbaycan əskəri. Varov, qarşınızda baş əyirəm. Bəli, əz izləyicilər, bu videonu paylaşın ki, həmin oğuraş, bişərəf zabitlər ki, pul alır əskərlərimizdə onlara satsın və Müdafiə Naziri Zakir Həsənov bığlı kärtən gələ. Sənin peçvə hələ çox oldu onlar gələcək. Heç tarıxma. Atası, anası, nənəsi Ermənidən törəmə Beğenin aziz dostlar ve paylaşın.